Sabahınız xeyir. Biz durmuşuq, Lavin kaşasını yeyib, onu çəkmədim bu dəfə. Mama bizdədim, yoldaş bey işə gedib. Mən də indi otağı düzənləyəcəm, yatağımı falan düzənləyəcəm. Mən indi yemək yiyəcəm, hələ yeməmişəm, mama ilə birgə yiyəcəyik. Göstərdiyim tavanı gördünüz yəqin ki, mama cehizlik tavasıdır. Ondan bacıda da var, məndə də var. Bacıda başqa forması var, məndə başqa forması var. Hərəmiz birini götürmüşük. Biz arada, o da ki, ən çox mamaya elətdirirəm. Tavada kartof qızartmasını çox sevirəm. Məsələn, tefalda, granitdə başqa olur, amma o tavada tamam ayrı bir dadlı olur. Onu mamaya hazırladım, qoydum ki, mənim üçün qızartsın, mən otağımı yığışdırım. Yəqin ki, siz də sevirsiniz, çox güman ki. Həqiqətən, maraqlıdır görürsən, onda dadı niyə elə olur? Çox güzel olur. Viş, Levin'in balıkları. Wat hakt denn alle an? Fest, Gunfest, Hedam. Ehe mir von Liebesgrund kvarn. Gunfest, Gunfest, Hedam. Stort på stort, det har vi alltid gjort. Så det är Gunfest, Gunfest, Hedam. İndi özümə hazırlaşacağım, mama da hazırlaşacaq, bəzi işlərimi onlara görəcəm. Bu arada YouTube artıq kanalıma dəstəklədi, poçtdan kodumu götürəcəm. Hələ, yəni işlərimiz var, onları həll edəcəyik. Levin yatsın, dursun, çıxacaq. Biz durduq. Smell? Smell, Levin, smell? Biz çıxdıq. Gedirik. Nənəsinə Lavin artıq həyətdə sumkasını mən götürürəm. Nərman evdəyik. Baba da qabaqda gedir. Poçta girəcəm indi. Google-dan gələn məktubumu götürməyə. Maraqlı, həyəcanlıdır. Əslində, yəni kiçik bir şeydi, amma mənim üçün böyük bir şeydi, yəni. Kimə yaxınlaşım? Ləman Əzimin adına. Bəli, bəli, 69. Təşəkkür edirəm, çıxam. Sağ olun. Aldım. Bu nədir? Bu kanalımı təsdiqləmək üçün Google AdSense hesabından göndərilmiş koddur. Və gəldi. Axşam sizlə açıb bir yerdə düzəldərik. Lavin nənə ilə gedir. Yox.
Nerimanov da akordu tanıyan bilmirəm var yoksa yok. Kuşum. Don't do that please. Nerimanov da akordu bir tanıyırsınız da biz burada kalırdık akordun yanında binada. Kalırdık deyendim ama hala da buradadır. Buranı çok severim. Her vlogda deyirəm. Çünkü bayılıram buraya. Yani ikinci. Aa, halaya bak. Hala. Ne hala, Lavin? Hala. Baba ne koyuyor Lavin'e? Çektin? Wow! Bye bye! Halalara bye bye de. Bye bye! Biz yattık. Akşamımız iyi. Biz geldik eve. Lavin yattı. Gördünüz. Size de sağ ol dedi. Lavin alazda yanımda yatıbdı. Tez bunu göstereyim ve vlogu burada bağlayayım. Bunu sabahları halledəndə size de bura əlavə edəcəm. Yəqin ki, çoxlarınız tub açanlar ehtiyacı olur bu görüntülərə. Bu sıralamanı sizin üçün göstərəcəm. Deməli, məktubum gəldi Google AdSense hesabından. Burada mənim kodum var, pinim var. Sabah bunu halledende sizlerle de bölüşeceğim. Kimse ihtiyacı olar. YouTube kanalı açanda birden. Burayı kim izlediyse çok sağ olun. Videonu beğendinizse beğenmeyi, kanalıma abone olmayı unutmayın. Öpürüm helenik. Deməli, Google AdSense hesabını doğrulamak, adresinizi doğrulamak istəyirsinizsə, girirsiniz AdSense hesabınıza. Ana səhifədə onsuz da yəni bu fatura adresinizi doğrulayın yazısı çıxır. Burada doğrulaya basaraq 6 haneli doğrulama pin kodu. Kodunuzu yazdıqdan sonra göndər aşağıda görürsünüz. Ona basırıq. Və bu səhifə açılır. Adres doğrulama tamamlandı. Bu qədər.